Bugünlərdə hamının sevə-sevə yediyi meyvə alça insan orqanizmi üçün çox faydalıdır. Onun tərkibində kalium, dəmir kimi minerallar var. Dəmir qırmızı qan hüceyrələrinin əmələ gəlməsi, yenilənməsi üçün çox vacibdir. Kalium isə ürək döyüntüsü və qan təzyiqini normallaşdırır. Antioksidant qaynağı olan S vitamini ilə zəngin alça immun sisteminin vəziyyətini yaxşılaşdırır, orqanizmdə qocalma proseslərini ləngidir. Alça eyni zamanda A vitamini və beta karotinlə zəngindir. A vitamini görmə qabiliyyətini gücləndirən, sağlam dəri və selik ifrazı üçün ən vacib vitamindir. Tərkibində xeyli miqdarda dəmir olduğuna görə, orqanizmdə qan yaranmasına yardım edir. Qan hüceyrələrinin əskikliyi ilə bağlı yaranan xəstəliklərin qarşısını alır. Alça, kalium və maqnezium elementləri ilə zəngindir. Bu iki element insanın ürək-damar sisteminin normal fəaliyyəti üçün çox vacibdir. Turşularla zəngin olan alça orqanizmdə olan piyləri parçalayır, xolesterinin və şəkərin səviyyəsini aşağı salır. Arıqlamaq istəyən insanlar onu öz pərhizinə mütləq daxil etməlidir. Alça və alçadan hazırlanan soslar yağlı qidaların daha asan mənimsənilməsinə kömək edir. O, həzm prosesini yaxşılaşdırır. Təbii liflərlə zəngin olan alça qəbizliklə mübarizədə çox yaxşı köməkçidir. O, həmçinin qızdırmanı aşağı salmaq xüsusiyyətinə malikdir. Alçanın insan orqanizmi üçün bəzi ziyanları da var. Belə ki, mədə və 12 barmaq bağırsaq xorası xəstəliyi, qasri zamanı alçanın qəbulu xəstənin vəziyyətinə mənfi təsir edə bilər. Bundan əlavə, alçanın çoxlu miqdarda qəbulu diş emalına mənfi təsir göstərir. Mədədə ağırlıq, köp və xoşagəlməz hallara səbəb ola bilir. Alçanın çəyirdəklərinin tərkibində az miqdarda sianit turşusu var. Bu maddə güclü zəhərdir. Bu səbəbdən onun çəyirdəklərinin içərisində olan qozları yemək tövsiyə edilmir. Bu, zəhərlənməyə səbəb ola bilər. Xüsusilə kiçik yaşlı uşaqlar üçün təhlükəlidir. Alçanı duzla yemək çox gözəl olsa da, fərqində olmadan çoxlu miqdarda qəbul edilən duz həm suyun bədəndə tutulmasına səbəb olur, həm də təzyiq problemi olanlara mənfi təsir edir. Hazırladı Firuzə Əliyeva.